Lənkəran şəhər rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini Zahar Hüseynov saxlanılıb. Keçirilən baxış zamanı üzərində psixotrop maddə metamfetamin, yaşadığı evdən isə lüləsi və qundağı kəsilmiş ox tüfəngi, həmin silaha aid 4 ədəd patron aşkar olunaraq götürülüb. Lənkəran şəhər rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri digər əməliyyat tədbirləri ilə rayon sakinləri Elçin Tağıyev, Turqut Mikayıllı, Musa Əzimov, Əlsevər Mahmudov, İdraş Şəfiyev, Ruslan Rızayev, Elmar Abbaszadə, Tərlan Rızayev, İlkin Ələkbərov və Famil Rızayev saxlanılıblar. Onların üzərində hazır hükümlərdə rayon, metamfetamin və elektron tərəzilər aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırma aparılır.